Sürixdə İsveçrədə protokol imzalandı Türkiyə-Ermənistan münasibətlərinin bərpasına dair. Amma onda Azərbaycan buna etiraz edirdi. Çünki Azərbaycan torpaqları hələ də işğaldadır və bir il sonra artıq aydın oldu ki, Türkiyə Ankara Ermənistanla imzalanan bu Sürix protokollarına əməl etməyəcək, ondan kənara çəkilmiş oldu. Amma bu dəfə isə Carnegie Fondu da qeyd edir ki, bu dəfə isə artıq Azərbaycan etiraz etmir. Yəni, həmin o əsas rəsmi səbəb ki, göstərilirdi ki, Azərbaycan torpaqları işğal altındadır. Artıq bu ritorika dəyişib, İlham Əliyev iddia edir ki, münaqişə həll olunub və buna görə də Türkiyə-Ermənistan münasibətlərinin bərpa olunmaması üçün bir rəsmi səbəb qalmır. Amma baxın, məgər bugün Qarabağ Azərbaycandadırmı? Qarabağ üzərində Azərbaycan nəzarəti varmı? Və necə olur ki, biz 30 il ərzində bu dialoqun başlanmasına etiraz etmişik, haqlı olaraq, çünki Azərbaycan torpaqları işğal altındaydı. Bugün isə biz artıq buna etiraz etmirik. Belə çıxır ki, Əliyev rejimi hesab edir ki, torpaqlar Ermənistanın işğalı altında qalanda buna etiraz olunmalıdır. Amma Rusiyanın işğalı altında olanda isə artıq etiraz etməyə ehtiyac yoxdur. Yəni, bu növbəti dəfə göstərmiş olur ki, İlham Əliyev hakimiyyəti bağlı qapı arxasında Qarabağdan bağlı hansısa bizə məlum olmayan sazişə sövdələşməyə gedib. Yəni, buna görədir ki, o Rusiyanın Qarabağın işğal etməsinə etiraz etmir və bugün bu səbəbdən də Türkiyə ilə Ermənistan yenidən dialoqu bərpa etmiş olurlar.